Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi Münih'in Təhlükəsizlik Konferansı çərçivəsində Cənubi Qafqazda təhlükəsizlik məsələləri ilə bağlı plenar iclas keçirilir. Oxu24.com trendə istinadən bildirir ki, iclasda Prezident İlham Əliyev, Gürcüstanın baş naziri İrakli Qaribaşvili və Ermənistan baş naziri Nikol Paşinyan iştirak ediblər. Aparılan müzakirələr zamanı Paşinyanın mikrofonla oynaması diqqətlərdən yayınmayıb. Həmin görüntüləri təqdim edirik.